Salam. Bugünkü dərsimiz ifadələrin çevrilməsidir. Və burada nömrələrin qabağında yazdığım nömrələr köhnə kitabda olan nömrələrdir. Yəni köhnənin və təzənin yanımız nömrələrdə fərqi var. Hətta ikidə də misalda fərqi var. Birinci tapşırıqdan başlayıram və bu ifadələrin çevrilməsi mövzusu bizim deməli əvvəlcədən keçdiyimiz müxtəsar vurma düsturları, ifadəni vuruklara ayrılması, ortaq vurğun mötərizə xaricinə çıxarılması mövzularının hamısının birlikdə kompleks şəkildə verilmişdir. Ona görə də biz bütün qaydaları burada bilməliyik ki, bu ifadələri yaza bilək. 1-ci 3a-nı bulara vurmalıyam. Deməli 3a-nı a-ya vuranda eləyir 3a kvadratı, çıxılsın 3a-nı 2-yə vuranda eləyir 6a çıxılsın. Burada da bu çoxhədlənin çoxhədliyə vurulmasıdır. Bir-bir vururam, işarəni dəyişib yazıram, çünki qabağında mənfi var. Olur mənfi 5a-nın kvadratı, yəni mənfi olanları müsbət yazıram, müsbət olanları mənfi. Üstəcəl +a üstəcəl +1 bərabərdir. Burda oxşar toplamaları islah etsəm, deməli, bununla bu oxşardı, bunlar da üçə oxşardı. 3a kvadratından 5a kvadratı çıxanda qalır -2a kvadratı, -6a, -5a eləyir -11a. Üstünə də müsbət 1a ələndə eləyir -10a + 1. Bu oldu birincisi. İkincisində yenə də vurub açıram. Deməli 5a-nı 5b-nə a-ya vuranda olur 5ab + 5b-ni 2b-yə vuranda 10b-nin kvadratı çıxılsın. Bu vurmanı yerinə yetirsəm olur 3ab. -3ü -b-yə vuranda olur +3b-nin kvadratı bərabərdir 10b kvadratı, bu da 3b kvadratı eləyir 13 b kvadratı. 5ab-dən də 3ab-ni çıxanda qalır müsbət 2ab. Üçüncüsü Yenidə burada vurmanı vurub açmalıyam mötərzəni. Deməli, vuranda eləyir 10xy -s 2xy 2x vuranda eləyir 4x-in kvadratı y. üstəgəl Burada da vurmanı açsam olur 10 8x kvadratı y 3y də mənfi ilə vuranda olur mənfi -3 xy 10xy-3xy-nəticə qalır 7xy. -4x²y +18bu da eləyə müsbət 14x²y. 4-üncüsü, yenə vururam. 5bc-ni b-yə vura bilər 5b-nin kvadratı c. Sonra 5bc-ni -c-yə vura bilər -5bc-nin kvadratı çıxılsın. Bunu buna vura biləyəm -3bc² Bu mənfi mənfi vuranda edirik müsbət 6c-nin kvadratı bərabərdir. Burada da oxşar toplumları islah etsəm, deməli oxşar toplamanın olur bir dənə bunlar. 5b kvadratı c olduğu kimi qalır. Bunlar içisi də mənfi də olur. -8bc-nin kvadratı + 6c-nin kvadratı. 2-ci tapşırıqda yenə də ifadəni sadələşdirin deyir fadəni sadələşdirmək üçün yenə də bildiyimiz qaydaları tətbiq etməliyik. Birincisində 3a kvadrat olduğu kimi qalır. Bu a - 3a + 3 kvadratlar fərqidir. Deməli, bunların içisini yerinə yaza bilərəm a kvadratı - 9. Qabaqda da çıxma olduğuna görə olur çıxılsın a kvadratı + 9. Və burada da oxşar toplumları islah etsəm 2a kvadratı + 9 qalır. İkincisində 5b kvadratını yazıram olduğu kimi. Bu 2 - b, bunların da yerini dəyişdirsəm 2 + b. Deməli yenə də müxtəsər vurma düsturları ilə verir bizə 4 - b-nin kvadratı, yəni 2-nin kvadratı 4. 5b kvadratından b kvadratı çıxanda qalır 4b kvadratı + 4 isə olduğu kimi qaldı. 3-cü misala baxıram. 3-cü misalda çoxhədlinin çoxhədliyə vurulmasıdır. Deməli, birinci bunları bir-birinə vurmaq lazımdır. Y y-ə vuranda y-nin kvadratı, çıxılsın y-i 4-ə vuranda 4y, 5-i y-ə vuranda 5y - 20. Çıxılsın. Bu da verir müxtəsər vurma düsturu, yəni y kvadratı - 25. Qabaqda da çıxma olduğuna görə çıx -y kvadratı + 25. Bərabərdir. Burada y kvadratlar islah olunur. 5y-dən 4y çıxanda qalır təkcə y-nin bir dənəsi, yəni y, -y 25-dən də 20 çıxanda qalır üstəgəl 5. 4-üncüsü 2x-1, 2x+1 kvadratlar fərqi düsturudur. Birincinin kvadratı çıxılsın ikincinin kvadratı. Birincinin kvadratı elə 4x kvadratı - 1-in də kvadratı 1 çıxılsın. 4-ü yazıram, mötərizələrin içindəkiləri bir çox adli, çoxhədliyin çoxhədliyə vurulmasıdır. x x-ə vuranda x kvadrata + 2x - x - 2, 2. bərabərdir 4x kvadratı çıxılsın 1 yazıb burada da mötərizəli ifadəni 4-ə vurub mötərizələri açıram. Çıxılsın 4x kvadratı, çıxılsın 8x + 4x + 8. Bərabərdir. Oxşar toplunları islah etsəm 4x kvadratları islah olundur burada. Mənfi -4x - 8x + 4x. Bu o eləy -4x -1, bir, bir dənə də müsbət 8 eləyir, müsbət 7. Bunu belə də saxlamaq olar, müsbəti qabağa da vermək olar. 7 - 4x şəklində yazmaq olar. Bu da oldu çalışma 2-nin həlli. İndi çalışma 3-də deyir ki, ifadənin qiymətinə saxlayın. İfadənin qiymətinə saxlamaqdan ötrə əvvəlcə ifadəni sadələşdirib, alınan ifadədə dəyişənin qiymətini yerinə yazmaq daha səmərəlidir. 3 - a a + 3 bunu da yerinə dəyişəndə 3 + a 3 - a 3 + a atsa deməli bu verir bizə kvadratlar fərqi 9, yəni 3-ın kvadratı -a-nın kvadratı. üstəgəl bu da cəmin kvadratıdır. Cəmin kvadrat kvadratı olaraq kvadratı + 2-sinin hasilinin 2 misli + 2-nin kvadratı. Burada a kvadratlar islah oldu, qalır təkcə 4a. 9-la da 4-ü toplayanda eləyir 13. Beraber de 4 vurulsun. A'nın da yerine iç tamamında 5 yazıyorum. E cel 13. 4 iç tamamında 5'e vuran delir 10. Onunla da 13'ü toplayan 20. 23. İkincisində yenə fərqin kvadratıdır. Birincinin kvadratı, yəni 4a-nın kvadratı - ikisinin hasilinin ikimizdir. 4ab + ikincinin kvadratı elə b kvadrat çıxılsın. Burada toplama olduğuna görə hamısı toplama olur. Qabaqda çıxma olduğuna görə hamısı çıxma olur. 4a-nın kvadratı çıxılsın 4ab - b-nin kvadratı bərabərdir. 4a kvadratları burda islah olunur, b kvadratları da islah olunur. Qalır -4ab, -4ab. 4A, Bu deyir -8ab. -8-i yazıram, a-nın yerinə yazıram -5, b-nin də yerinə yazıram 2. Bu deyir +40, 40-ı 2-yə vura bilərsək 80. Deməli ifadənin də qiyməti oldu bərabər 80-a. 4-cü tapşırıqda deyir vuruqlarına ayırın. Vuruqlarına ayırmaq üçün əvvəlcə birinci baxmalıyıq görək. Bunlardan hər ikisindən ortaq vuruq neçənə çıxartmaq olar? Deməli baxıram ki, burada nömrə 4. Hər içindən 5 çıxır mötərizə xaricinə. 5i çıxarsa mötərizənin içində qalır 25. A-nın kvadratı çıxılsın 4B-nin kvadratı bərabərdir 5 vurulsun 25a kvadratı 5a-nın mötərizə kvadratıdır 4b kvadratı da 2b-nin mötərizə kvadratıdır. Ona görə də 5-i yazıram və bunları da kvadratlar fərqi kimi vuruqlarına ayırsam. Deməli birinci mötərizədə olur 5a-2b, ikinci mötərizədə də olur 5a + 2b. 2b. Yəni bir dəfə fərqi, bir dəfə də cəminin hasilidir. İkincisində 128dir. 128 ilə 2-dən 2-ni çıxarda bilərəm. 2-ni çıxardığımda mötərizənin içində qalır 64 - a² b². O da bərabərdir 2 vurulsun 64 8-in kvadratı da a² ilə də b² ab-nin mötərizə kvadratıdır. Ona görə də bunu birbaşa yaza bilərəm 8 - ab və 8 + ab. 3-cü 48 b kvadratı 75 c kvadratı hər ikisindən çıxardıram ortaq vuruq 3-ü. 3-ü çıxardanda qalır 16 b-nin kvadratı çıxılsın 25 c-nin kvadratı bərabər 3-ü yazıram. Bu 16 b kvadratı 4b-nin kvadratıdır. Bu da 5c-nin kvadratıdır. Deməli bir dəfə bunların fərqini, bir dəfə də cəmini yazmalıyam. 4 4b - 5c bir dəfə də 4b + 5c. 4-cüsündə Hər içindən 7-ni çıxarsa mötərizə xaricinə qalır x kvadratı y üs 4 - 9 = 7-ni yazıram. Bu da x y-nin mötərizə kvadratıdır, bu da 3-ün mötərizə kvadratıdır. Kvadratlar fərqi kimi yazsam x y kvadratı - 3, bir dənə də x y kvadratı + 3. 5-ci Hər içisindən 3-ü çıxardıram ortaq vuruq. 3-ü çıxardanda qalır x kvadratı - 9 y-nin kvadratı = 3-ü yazıram. x x-in kvadratıdır bu. Bu da 3 y-nin kvadratıdır. Olur çıxılsın, 3, də x - 3y bir dəfədə x üstəgəl 3y. 6-cı tapşırıq. Burada əslində çox xırdalıqlara getmək lazım deyil nəyə görə? Çünki artıq bunları biz əvvəlki dərslərdən hamısına qədər işləmişik. Burdan hər içisindən 5-i çıxarsam 5x-i 5x-i çıxarsam mötəzənin içində qalır x kvadratı - 4. Bərabərdi 5x-i yazıram. X kvadratı bu da 4 də 2-nin kvadratıdır. Deməli onlar belə x - 2, bir dəfə də x + 2. Bu da oldu çalışma 4. İndi baxaq çalışma 5-ə. Beşdədir, hasil şəklində göstərin. Hasil şəklində göstərin və yaxud da vuruqlarına ayırın. Bunlar hamısı eyni sözlərdir. Çalışma 5-də Hasil şəklində göstərmək üçün əvvəlcə baxım görüm bunlardan ortaq vuruq nəyə çıxartmaq olar. 16-dır, 48-dir, 36-dır. Baxıram ki, burdan 4-ü çıxartmaq olar. 4-ü çıxardanda mötərizənin içində qalır 4a-nın kvadratı çıxılsın 12a + 9. Bərabərdir. 4-ü yazıram. Bu birinci olur 2a-nın kvadratı 9 olur üçün kvadratı çıxılsın 2 vurulsun 2a vurulsun 3 şimi də parçalasam bu oncaanı. Deməli olur birinci in kvadratı, burda ikinci in kvadratı, 3-ün hasilinin kimiisi. Deməli tam əminliklə yaza bilərəm ki, 4 vurulsun 2a + 3 - da doğrusu, çıxma olduğuna görə 2a - 3 mötərizə kvadrat. 2a - 3 mötərizə kvadrat. Yəni burada tamamilə aydın-aydın yazdım. İndi ikincidən bir İkinci də birbaşa yazacağam. İkincidə hər ikisindən, hamsından 3x-i çıxarsam mötərizə xaricinə qalır bu elə x-in kvadratı, y-nin kvadratı üstəgəl 2x-i çıxartmışam, deməli xy qaldı. Üstəgəl burada da 3x-i bütöv çıxartmışam, qaldı 1. Bərabər 3x-i yazıram və bura da baxıram ki, bu x y üstə 1-in mötərizə kvadratıdır. Üçüncüsü. Hamsından 9-u çıxardıram əmsal kimi. x üstü 4 də x kubu da x kvadratıdır. Dərəcəsi az olanı çıxartmalıyam mötərizə xaricinə. y kvadratı, y kubu, x üstü 4-sə deməli y kvadratını da çıxardıram. Ən bazası bulardı. Bunları çıxarsan birinci də qalır x in kvadratı çıxılsın. Burdan 9u çıxartdığıma görə 2, x kvadratı y kvadratının hərəsindən 2 dənəsini çıxartdığıma görə 1 də nə də bunlarda qalır, xy üstəcə. Burdan da 9x kvadratı çıxıb y in də kvadratı çıxdığına görə y in kvadratı qaldı. Bərabərdir 9x kvadratı y kvadratı. Bu da elə birbaşa baxıram ki, düsturdur. Yəni x - y in mötərizə kvadratı. Dördüncüsü Üçünə də baxıram. Hər üçündə x də var, 6 da var. 6x-i çıxardıram ortaq vuruq. 6x-i çıxardığımda qalır mötərizə içində x kvadratı - 2x + 1. Bərabərdir 6x-i yazıram. Bunlar da üçü bir yerdə bizə verir x - 1-in mötərizə kvadratı. Beşincisi. Beşincisində 12-dir, 24-dür, 12-dir. Deməli, əmsal olaraq 12-ni çıxardıram. Sonra a^5-dir, b^3-dür, a^4-dür, a^3-dür. Ən azı a^3-dür, a^3-ü. B-lərdən də kubdur, kvadratdır b-dir. Deməli, bir dənə də b-ni çıxardıram. Mövtərəzinin içində qalır a^2 b^2 + 2ab^1. O da bərabərdir 12a^3 b-ni yazıramsa, bu da bizə verir ab üstəgəl 1-in mötərizə kvadratını. Və axırincisi hamsından baxıram ki, 12-də 36-da 27-də deməli bunlardan ortaq vuruq olar 3. a^6 a^4 a^2 a^2 ən dərir balacası b^3 b^4 b^5-dən də b-nin kubu. Deməli bunları çıxardıramsa qalır mötərizənin içində 4 a^4. Üstəgəl 12 A kvadratı B. Gel, 9 B'nin kvadratı. Beraberdir. 3 A kvadratı B'nin kubunu yazıramsa bu da bize verir. Mötezze içinde 2 A kvadratı. Üstelik 3 B'nin Mötezze kvadratını. Bu da oldu. Çalışma 5. Çalışma 6. a üstə 4-ü yazıram belə a-nın kvadratının kvadratı çıxılsın 16-nı da yazıram 4-ün kvadratı kimi. Onda bunu vuruqlarına ayırsam olur a kvadratı çıxılsın 4 bir dəfədə də olur a kvadratı üstəcə 4. Bərabərdir. a kvadratı çıxılsın 4-ü yazıram belə a-nın kvadratı çıxılsın 2-nin kvadratı. Öbür mötərizədə də a kvadrat üstəcə 4 qalır. İndi bunlara da bir dənə baxıram ki, yenə də vuruqlarına ayrılır. Bunu vuruqlarına ayırsam olur a çıxılsın 2 a^2 2 və a^2 4. Bu deməli oldu ifadənin vuruqlara ayrılmış forması. İkincisində 1 biri yazıram 1 kvadrat kimi 81b^2 yazıram 9b kvadratının kvadratı kimi. Əgər bunu belə yazıramsa, deməli vuruqlarını ayırsam nə olacaq? Bir dəfə 1 - 9b-nin kvadratı, bir dəfə də 1 + 9b-nin kvadratı bərabərdir 1 yazıram, çıxılsın 9b-nin kvadratını yazıram, 3b-nin mötərizə kvadratı kimi. Və 1-in üstünə 1 yazı, kvadrat yazıram, yəni yenə də 1 eləyir. 1 + 9b kvadratının da olduğu kimi yazıram. Bunları yenə vuruqlarına ayırsam, kvadratlar fərqi düsturundan istifadə edib olur. 1 - 3b 1 + 3b və axırda da 1 + 9b-nin kvadratı. Deməli ifadəni 3 dənə vuruğun hasili şəxsində göstərdim. Üçüncüsündə a^4 - b^4-dür. a^4-ü yazıram. a-nın kvadratının kvadratı - b-nin kvadratının kvadratı yazıramsa, mötərizədə olur a^2 - b^2, öbri mötərizədə a^2 + b-nin kvadratı. Bu da kvadratlar fərqi verdiyinə görə bir dəfə yazıram a - b, a + b və axırıncada da a^2 + b^2 olduğu kimi qaldı. 3-cü idi bu. 4-cüsündə. Bu köhnə kitablarda 317 idi. Burada deməli indi vuruqlarını ayırsam 625-i yazıram. 25 c üssü 2-nin mötərizə kvadratı çıxılsın 81-i də yazıram 9 a üssü a-nın üstündə 14 də deyəsən. Ütdə 4-dür. Bağışlayın test 4düsə deyək d-nin kvadratının kvadratı yazıram. Kvadrat yüksəldəndə həqiqətən də, də bunlar verir. İndi bunlar vuruqlarını ayırsam. Bir dəfə olur 25c kvadratı çıxılsın 9d-nin kvadratı, bir dəfə də olur 25c kvadratı + 9d-nin kvadratı bərabərdir. Bu 25c olur 5c-nin mötərizə kvadratı, 3d-nin mötərizə kvadratı. Onu da biraz da parçalasam olur. 5c - 3d 5c + 3d 2-ci 3-cü mötərizədə 25c kvadratı + 9d-nin kvadratı olduğu kimi qalır. Bu 4-üncüsü, indi keçirəm 5-incisinə. x üstü 8 - y üstü 8. x üstü 8-i yazıram. x üstü 4-ün kvadratı - y üstü 4-ün kvadratı = yenə olur x kvadratı - y kvadratı, 4 da doğrusu bir dənə də x üstü 4 + y üstü 4 bərabərdir. Bunları biraz da parçalasam, deməli x kvadratının kvadratı, y kvadratının kvadratı dondur. Belə olur x kvadratı - y kvadratı, x kvadratı + y kvadratı və bir dənə də x üstü 4 + y üstü 4. Kvadratlar yenə parçalanır. Olur belə x - y, x + y, sonra x kvadratı + y-nin kvadratı x^4 + y^4. Deməli bu ifadəni 1 2 3 4 dənə ifadənin hasili şəxsində göstərdim. 6-ncısı 256-dır bu. 256 bilirəm ki 16-nın kvadratıdır. x kvadratı y^4-ün mötərizə kvadratıdır. Deməli bu 256-nı yerinə yazıram. Çıxılsın 1-in kvadratı yazıramsa. Deməli olur belə. 16x^2y^ 4 - 1 bir dəfədə 16x kvadratı y üzdə 4 + 1 bərabərdir. Bu yenə baxıram ki 4xy kvadratının kvadratı da yazıram belə 4xy-1 4xy kvadratı + 1 Burda da olur 16x kvadratı y ü 4 / 1. Burda da bunu parçalamaq olmaz çünki burda x in kvadratı yoxdur. X in kvadratı olsaydı bunu bir dəfə də parçalamaq olardı. Bu da oldu çalışma altının altıncısı. Hələlik bu qədər. Sağ olun. Gələn dərsdə görüşərik inşallah.